Bismillahirrahmanirrahim. Esselamu aleykum və rəhmətullah və bərəkatuh. Dəyərli müsəlman qardaş və bacılarımız. Ölüm hər birimizin istisnasız olaraq üzləşəcəyi o acı həqiqət. İnsan öldükdən sonra o qəbrə nə ailəsi, nə də ki malı ilə bərabər girir. Hətta elə ki biraz vaxt keçəndən sonra öz doğma övladları belə onu unudur. Ona qalan isə sadəcə onun salih əməlləri olur. Bunun üçün hər bir qul üzərinə düşən dünyada ikən bacardığı qədər salih əməl işləməkdir. İnsan o qəbrə girəcək günə qədər salih əməllərini artırmalıdır. Onu o qəbrə qoyacaq yaxınları isə şəriətimizə uyğun çərçivədə yas keçirtməlidir. Bugün haqqında danışmaq istədiyim mövzu da məhz elə budur. Çox təəssüf ölkəmizdə bu yas məclislərində bir çox icazəli olmayan şeylər edilir. İlk öncə onu demək istəyirəm ki, dinimizdə 3 gündən artıq yas haramdır. 7-si, 40-ı, ili kimi şeylər xurafatdan qeyrisi deyildir. Əlbəttə, yas tutub kədərimizi yaşayacağıq, ancaq onun da bir həddi var. Həmçinin cənazə sahibi ailənin gəlin qohum əqrabaya yeme içmə ziyafəti vermə kimi bir mükəlləfiyyəti yoxdur. Heç bu bizim dinimizdə icazəli də deyildir. Təsəvvür elə sən də ölmüsən və sən öləndən bir neçə saat sonra bu mənzərə yaranır. Xoşuna gəlməz elə deyilmi? Cənazə sahibinin deyil də, cənazəyə gələn qohum əqrabanın cənazə sahibi ailəyə yemək içmək aparması daha uyğundur. Belə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Cəfər ibn Əbu Talib, Allah ondan razı olsun, şəhid olduqdan sonra belə buyurub. Cəfərin ailəsinə yemək hazırlayın. Çünki onlara məşğul olacaqları kədər gəlmişdir. Bu yas mərasimlərində ən çox qarşılaşılan şeylərdən biri də çox təəssüf mərhumun ailəsinin ahva etməsidir. Bu əməl dinimizdə qətiyyən qadağan edilmişdir. Peyğəmbər Əfəndimiz sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Ölən biri üçün sinəsini döyən, ahva edən, cahiliyyə dövründəki kimi fəryad qoparan bizdən deyildir. Nəticə itibarilə bu da bir imtahandır. Başımıza gələn təsadüfi bir şey deyil. Bizə düşən səbr və həmd etməkdir. Allah Teala bizi mallarımızla, canlarımızla və yaxınlarımızla imtahan edir. Əlbəttə ki, qəlbdə kədər, gözdə yaş ola bilər. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm kiçik oğlu İbrahimi itirdikdən sonra sən də mı ağlayırsan, ya Rasulallah deyə soruşan Abdurrahman ibn Avfa, bu mərhəmətdir. Həqiqətən göz yaşarır, qəlb hüzünlənir. Biz yalnız Rəbbimizin razı qalacağı sözləri deyirik, deyə cavab verdi. Əsas məsələ də məhz budur, əziz müsəlmanlar, dilimizə və əlimizə sahib çıxmalıyıq. Bu yaz mərasimlərində insanlar dediyi üsyan sözləri ilə hətta dindən belə çıxa bilərlər. Ehtiyatlı olmaq lazımdır. Rəbbimiz bizi bu dünyaya ona üsyan edək deyə deyil, onun verdiyi imtahanları səbr edək deyə göndərmişdir. Müasir dövrdə qəbirstanlıqlar belə insanın nə ölümünü, axirəti xatırladır. Dəbdəbəli qəbir daşları hazırladım, üzərlərinə şəkillər qoydurmaq nə üçündür? O mərhum bundan nə əldə edəcək və yaxud sən nə əldə edəsən? Qəbirstanlıqlar bizə ölümü və axirəti xatırlatmalıdır. Ancaq bu qədər dəbdəbənin göstərişin girdiyi yerdə dünyanın aldatmacasından qurtulmaq çətin məsələdir. Əsas etibarilə bu yas mərasimləri hər bir insana ölümü və axirəti xatırlatmalıdır. Ancaq baxırsan ki, hələ öz sayındadır. Biri orada aşqaradan basır, o biri cəmaatı başına yığıb Qarabağın axşamki oyunundan dəm vurur. Biri də deyir ki, molla Fatihəni versəydi durardıq. Heç o mollalar düzəməlli Fatih oxumağı belə bacarmırlar. Ancaq cəmaatı bidət şeyləri təşviq etsinlər. Nə bilim, ölünü 3 dəfə qaldır qoy, sinəsinə bıçaq qoy, qayçı qoy, adətlənmiş. Day bu mollalar, axundlar belə oldusa, cəmaat dinini kimdən öyrənsin? Bu mərasimlərin bu cür keçirilməsinin səbəbi əlbəttə ki, el qınağıdır, dəyərli müsəlmanlar. Bu el qınağı, cəmaat nə deyəcək bütü hər zaman insanlığın başına bəla olmuşdur. Təsəvvür edin, adam ayın sonunu güc-bəla ilə gətirir, evinə çörək güclə alır. Amma gedir bankdan kredit götürür, cəmaatdan borc xərc edir ki, nə var, buna deməsinlər ki, bu yaz keçirtmədi. Subhanallah, görün bu insan özü kimi qul olan insanların düşüncəsini nə qədər önəmsəyir, amma onu yoxdan var edən Rəbbinin, hər neməti ona əta edən Rəbbinin rizası qalıb bir qıraqda. Yasa çağıran düşünür ki, çağırmasam nəsə deyərlər, yasa gedən də düşünür ki, getməsəm nəsə deyərlər. Dəhşətdir. Əziz müsəlmanlar, bizim həqiqətən də gözəl adət-ənənələrimiz var. Ancaq o adət-ənənələrdən dinimizə zidd düşən olduğu zaman biz dinimizin buyurduğunu etməklə mükəlləfik. Bunun üçün də dinimizi yaxşı öyrənməliyik. Elhamdülillahi Rabbil alemin.